Əməkdar artist Aygün Bəylər bugün dəfn olunub. Yanvarın 6-sında Ankara'da müalicə aldığı xəstəxanada vəfat edən sənətçi xərçəng xəstəliyindən əziyyət çəkirdi. Mədəniyyət mərkəzində keçirilən vida mərasimi başa çatdıqdan sonra sənətçinin cənazəsi Suraxanı kənd qəbirstanlığına aparılaraq dəfn olunub. İlham Əliyev, Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayevin Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişmələri üzrə Çərçivə Konvensiyasının tərəflər konfransının 29-cu sessiyasının, Kyoto Protokolunun tərəflər görüşünün 19-cu sessiyasının və Paris sazişinin tərəflər görüşünün 6-cı sessiyasının prezidenti təyin edilib. Azərbaycan gələn il keçiriləcək COP29 iqlim dəyişikliyi samitinə ev sahibliyi etməyə hazırlaşır. Ümumdünya Səhiyyə Təşkilatı Qəzzanın şimalına tibbi ləvazimat aparan missiyanın səfərini ləğv etməli olduğunu deyir. Təşkilat əlavə edib ki, səbəb güclü bombardmanlar, hərəkət məhdudiyyətləri və kəsilmiş rabitədir. Ümumdünya Səhiyyə Təşkilatı dekabrın 26-sından bəri 4-cü dəfədir ki, Qəzzanın şimalındakı Əl-Avda xəstəxanasına və mərkəzi aptekə təcili ehtiyac duyulan tibbi ləvazimatları göndərmək üçün planlaşdırılan missiyanı təxirə salmalı olur.